Azərbaycanda 2022-ci il üzrə kişilərin və qadınların pensiya yaşı açıqlanıb. 30 iyun 2022-ci il tarixinədək kişilərin pensiya yaşı 65, qadınların pensiya yaşı isə 62 il 6 ay olacaq. 1 iyun 2022-ci il 30 iyun 2023-cü ildə isə kişilərin pensiya yaşı 65 il, qadınların pensiya yaşı 60 üşül nəzərdə tutulub. Qeyd edək ki, Əmək pensiyaları haqqında qanunla əsasən 2017-ci il iyulun 1-nə başlayaraq kişilərin yaş həddi 2021-ci il iyulun 1-nədək, qadınların yaş həddi 2027-ci il iyulun 1-nədək hər il 6 ay artırılır. Əmək pensiyaları haqqında qanunla əsasən isə pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeydə alınan pensiya kapitalı əmək pensiyasının bu məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından aslına olmayaraq bu pensiya təminatına imkan verilmədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ var.